sən burda nə olan? Hörmət görməyə qara baba gəl, qara baba. Sırı çağırı balım, yuxudan oyansın, qoy vətən oğlu, qoy vətən oğlu. Desələr vaqif hanı, desələr vaqif hanı. Söylə dastan, incilər düzməyə, qara baba gələr, qara baba gələr. Yaşa, ay Kemaleddin Məllim, var ol. Ay salan qoy vuran sonalı göllər, ay əhman, ay əhman, ay əhman, əhman. Aprel döyüşlərindən sonra cızma qara elədiyim bir şeir demək istəyirəm. Yenə səni yandırdılar, yaxdılar, sinən üstə neçə mərmi çaxdılar. Qopdu yenə yaraların qaysağı, sənə qurban olum, Ağdam torpağı. Sənə qurban olum, Ağdam torpağı. Var ol, ay Kemaleddin Məllim, amma sən oxumursan, sən mənim dərdimi ağlayırsan.